Bakının Nesimi rayonunda ağır yol qəzası baş verib. Hadisə Hüseyin Seyidzadə küçəsində qeydə alınıb. 86-cı il təvəllüdlü Mustafayeva Zümrüd Şür qızı yolun piyadalar üçün müəyyən edilmiş hissəsindən yolu keçirdi. Bu zaman onu Honda markalı avtomobil vurub. Sürücü avtomobili ilə ərazidən uzaqlaşıb. Piyadanın sağ ayaq qol sümükləri sınıb. Bundan başqa o ağır kəllə beyin travması alıb. Yaralı dərhal kliniki tibbi mərkəzə yerləşdirilib. Həkimlərin verdiyi məlumata görə o cərrahi əməliyyat edilib. Lakin qadının siniri tamamilə məhv olub.